Axşamınız xeyir əziz dostlar. Demək 11 dekabr 2023-cü il növbəti videomda inşallah bu ərazidən yavaş-yavaş hərəkət edib yeraltı keçid vasitəsilə Bakı bulvarına çıxıb sizə bulvarı göstərəcəm. Bu durduğum ərazi də böyük parkdır. Gözəl yaşıl parkdır. Yuxarıda İçəri şəhər metro stansiyası var. Oradan aşağı düşürsüz. Orada prezident aparatı görsənir. Sağ tərəfdə İçəri şəhərin qala divarları. Burada Marriott Four Seasons oteli. Orada Sokar'ın inzibati binası, Heydər Əliyev fondunun binası. Yəni şəhərin tam mərkəzi hissəsi və çox gözəl yeraltı keçid vasitəsilə bulvara, dəniz kənarı milli parka düşəcəm və biraz da ora baxacağıq inşallah. Bakı dünyanın ən gözəl və təmiz şəhərlərindən biridir mənim üçün. Çatışmamazlıqlar olsa da şəhərimiz günü-gündən gözəlləşir. Adamın ürəyi açılır, çox qəşəngdir. Gözəl restoranlar, kafelər, otellər. Maşınlar çoxdur, tıxaçlar çoxdur. O biraz problemdir, o da düzələr inşallah. Məşhur otellər, dünya brendi otellər var. İndi isə yeraltı keçidə daxil olacaq və bu yeraltı keçidlər də dünyada çox az-az gəlsəni, çox pul xərclənib bu yeraltı keçidlərə. Muzey kimidir. Gələn turistlər də çox təəccüblənirlər. Və bulvara doğru gedirik. Bura Azərbaycanın ən böyük və bahalı, maraqlı yeraltı keçidlərindən biridir. Orada çox gözəl tarda ifa edir küçə sənətçiləri, musiqiçiləri. Neyləyim mahnısını ifa edir. Və burada divarlarda çox gözəl rəsimlər. Bura məsələn Qobustan. Gözəl gəzməli yerlər göstərilir. Mədəniyyət Nazirliyi tərəfindən qoyulub bu şəkillər. Bəli, baxın içəri necə gözəldir yeraltı keçid. Və birbaşa bu Milli Parka çıxır, Dəniz Kənarı Milli Parka. Və artıq biz Dənizkənarı Milli Parkdayıq. Bizim bulvarımız Dənizkənarı Milli Parkımız da dünyanın ən böyük, ən gözəl, ən uzun Dənizkənarı parklarından biridir. Burada da müxtəlif ağaçlar, yaşıllıqlar, restoranlar, kafelər var. Hər şey çox gözəldir. Əgər Bakını görməmisinizsə, Bakıda olmamısınızsa inşallah gəlin. Allah qismət eləyə görərsiniz. Burada hər zaman bayrağımız dalğalanır. Ola bilsin küləkli havalardır, bayraq götürülüb. Qarşıda isə böyük bayraq meydanı var. Hansı ki, dünyanın ən hündür bayraqlarından biri sayılır, rekord vurub. Orada xalça muzeyini görürəm. Bura Venesiya parkıdır. Burada kanallar var, su kanalları və lotkalar. Mini Venesiya əks olunub burada. Lotkalar vasitəsilə o kanallarda üzüb ətrafı seyr edə bilərsiniz. Orada yaxtalar var. Ora əvvəllər yaxt klub adlanırdı, restoran. Bura isə Aznef meydanıdır. Bəli, bura Bakının tam mərkəzində Venesiya parkı adlanır. Mini Venesiya. Baxın, belə lotkalar götürürsünüz kirayə və bu kanallarda üzürsünüz. Orada qəşəng restoranlar var, cürbəcür Azərbaycan mətbəxinin gözəl yeməkləri təklif olunur. Orası dəniz moldu.
Keçən dəfə mən gəldiyimdə birbaşa dəniz molun içindən gözəl video çəkmişdim. Xalça muzeyi də buradan görsənir. Və dəniz molun arxa tərəfi də yenə də bulvarın yeni hissələrindən sayılırdı. Gözəldir, orada da çox qəşəng maraqlı gəzməli yerlər var. Ən son yeni hissəsi isə o tərəfdədir, bulvarın qarşıdadır. Biz isə mərkəzə doğru gedək, bu tərəfə gedək baxa-baxa. Bəli, hava soyuq olduğuna görə buralarda insan azdır, amma Bakıda yaşayanlar bilirlər ki, burada yayda adam əlindən tərpənmək olmur, gözəl işıqlandırma sistemi. Ta geç saatlara qədər insanlar burada gəzir. Bu isə bizim Xəzər dənizimizdir. Bakı tam Xəzərin sahilində yerləşir. Bakı küləklər şəhəri, hər zaman külək var. Bugün də küləklidir, həm də soyuqdur. Neçə vaxtı günəşli hava tutmaq istəyirəm, qəşəng video çəkim. Amma alınmır ki, alınmır. Artıq bizim də Türkiyə qayıtmağımıza az qalıb. Ona görə məcbur biraz tutqun havada video çəkəsi olduq. Amma yenə də bu Bakının gözəlliyini heç də azaltmır. Bakı bulvarı çox gözəldir. Hətta qarşıda gəmi gəzintiləri də var. Var idi, indi də var yəqin ki. Oradan Qız Qalasını görürəm. Rəvayətə görə əvvəllər dəniz Qız Qalasına kimi getmişdi. Yəni Qız Qalası demək olar ki, dənizin qıyısında, sahilində yerləşirdi. Sonralar deyilənə görə su çəkilib və indi bu qədər məsafə var. Bulvar çox gözəldir, çox gözəl baxırlar bura, xidmət var. Yaşıllıqlar, ağaçlar. Və çox böyükdür, neçə kilometrlərlə uzanır. Ona görə bacardığımız qədər baxacağıq. Burada isə insanların əyləşib istirahat etməsi üçün gözəl şərait yaradılıb. Zibil qutuları qoyulur, hər addım başı. Orada çox gözəl bir yax da var, Kaspian Star adlanır. Bulvar Dəniz Kənarı Park çox böyükdür. Hər yerdə ağaçların altında skamyalar var. Hər yerdə rahat oturub sakit dənizə baxa bilərsiniz, istirahat edə bilərsiniz. Bugün bəli, hava çox soyuqdur, qar havasıdır. Bəlkə də bir iki günə qar yağsa heç də təəccüblənmərəm. Amma bura yayda əlbəttə ki çox gözəldir. İnşallah qismət olsa yayda gələrik. Gözəl videolar çəkərik. Adamlar çox olur. Biraz sahilə tərəf keçim, dənizi qıraq. Buralara baxaq. Baxın, bu qaralar hamısı zibil qutularıdır. Hər müəyyən bir neçə milimetrdən ta ki sona qədər qəşən səliqəli şəkildə təmizliyə nə qədər önəm verilir. Onun nümunəsidir. Qarşıda pirs də var, yəni ora kimi gedə bilərsiniz, oradan izləyə bilərsiniz dənizi, gözəl şəkillər. Ümumiyyətlə, Bakı şəkil çəkdirmək üçün, fotosesiyalar üçün çox ideal yerlər var. Ona görə dünyanın ən məşhur fotoqrafları mütləq bura baş çəkiblər. Özləri də təsdiq edirlər ki, Bakıda çox gözəl şəkillər çəkmək olur. Burada Dəniz Kənarı Milli Parkın xəritəsi var. Baxın, Dəniz Kənarı Milli Park nə boyda olduğu buradan görmək olar. Xəzərin Bakıya aid olan hissəsi tam əhatə eləyir və burada 93 dənə obyekt adı yazılıb. Dövlət bayrağı, kompleksi, kristal zal, Ruby 360 restoranı, sonuncular isə Baku Mariyet Bulvar, Kafe 7, Zəfər restoran. Bunlar hamısı ticarət mərkəzləri, restoranlar, kafelər, hamısı buradadır. Və nömrələr vasitəsilə baxın, 49 burada tapırsınız filan, yəni hamısını xəritədə görmək olur. QR kod vasitəsilə də açıb baxa bilərsiniz telefonunuzda. Uşaqların əylənməsi üçün böyük balonlar.
Bu ərazini Dənizkənarı Milli Parkın tam mərkəz hissəsi saymaq olar. O tərəfə də doğru, baxın, Bayraq Meydanı, Kristal Zal, böyük ərazi var, gəzinti ərazisi. Bu tərəfə də doğru, yəni yeni bulvar, qənimətlər, parkı filan hamısı o tərəfdədir. Bu ərazidən isə birbaşa Fəvvarələr Meydanına, tam şəhərin mərkəzinə getmək olar. Mən bundan öncəki video içəri şəhərdə Qoşaqala qapısından girdim və gəzə-gəzə gedirəm. İndi inşallah bu videonu bitirib növbəti videonu Fəvvarələr Meydanını çəkə-çəkə gedəcəm və Bakını bu minvalla ayaqla bir dövrə vurmuş oluram. Bakının mərkəzi hissəsini, görməli yerləri. Özüm də çoxdan da gəzməmişdim. Həm gəzmiş oldum, həm də bu kadrları sizinlə paylaşmış olduq. Burada hər yerdə pulsuz Wi-Fi var. Bulvarın hər yerində pulsuz Wi-Fi var. O tərəfdə tədbirlərin keçirildiyi yerdir. Böyük monitor. Bəli, yəni mənim videolarım buranın gözəlliyini tam çatdırmaqda mənə kömək eləmir, çünki vaxt çox lazımdır. Amma təcrübəli adamlar əlbəttə ki, qısa kadrdan da buranın necə gözəl olduğunu anlayırlar. Və bura gəlməyənlər Azərbaycanı gəlib görsələr peşman olmazlar. Orası kukla teatrıdır. Məşhur kukla teatrı, yeraltı keçid və birbaşa Fəvvarələr Meydanına çıxıram. Növbəti videom oradandır. Ha, burada da bir maraqlı yer var. Şahmat oyunu. Şahmat həvəskarları gəlirlər bura. Bir-birini tanıyan, tanımayan bir-birinə rəqib olur və birbaşa şəhərin mərkəzində şahmat oynayırlar. Bu da şahmata, intellektə ölkədə verilən dəyərdir. Mən belə yazıram bunu. Gələn turistlər də görür ki, ölkədə, şəhərin mərkəzində insanlar şahmat oynayır, şahmatı sevir. Bizim ümumiyyətcə güclü şahmatçılarımız var. Azərbaycanı beynəlxalq arenada çox güclü təmsil edirlər. Titullara sahib çoxlu şahmatçılarımız var. Belə əziz dostlar, artıq görmək olur. Fəvvarələr meydanında çox insan var. Hər zaman olduğu kimi mən isə yeraltı keçidi keçirəm və növbəti video oradan baxarsınız. Fəvvarələr meydanı haqqında çəkəcəm. Sona qədər oranı görsədəcəm inşallah. Bununla da sizinlə sağollaşıram. İnşallah növbəti videolarda görüşənə dək.